İsmayıl Abbasov 1943-cü ildə Azərbaycan Tibb Universitetinin Müalicə Profilaktika ixtisasını bitirib. O özü üçün xüsusi tibbi ixtisas seçməmiş, müharibiyə yollandı. Axı 2-ci Dünya Müharibəsi gedirdi. İsmail Abbasov orduda alay həkimi kimi fəaliyyət göstərməyə başlayıb. Bu müharibə o qədər qanlı idi ki, yalnız döyüşlər başa çatdıqdan 1 il sonra İsmail Abbasov vətənə qayıda bilmişdi. İsmail Abbasov müharibədən sonra mədə xəstəliklərinin öyrənilməsini özü üçün istiqamət təyin etmişdi. Görkəmli həkim bu sahədə etdiyi yeniliklərlə tanınırdı. O həmin sahə üzrə ümumilikdə 300-dən çox elmi əsərin müəllifi olub. İsmail Abbasovun araşdırmaları əsasən mədə-bağırsaq vəzinə xəstəlikləri və ümumi qastroloji problemlərə həsr olunub. Professor Mədə və 12 barmaq bağırsaq xorasının Mədəaltı vəziyyə keçməsinin laboratoriya diaqnostikası metodunun müəllifidir. Həkim fəaliyyəti dövründə minlərlə xəstənin bu kimi problemlərini həll edib. Başan